Lənkəran rayonunda, Şirvan şəhərində yerləşən Tullantı poligonlarında və Xocalı rayon ərazisində Xocalı-Xankəndi avtomobil yolunun kənarında yerləşən maye qaz doldurma məntəqəsinin yaxınlığında tullantılar qalaqlanaraq yandırılıb. Bu barədə Dövlət Ekoloji Təhlükəsizlik Xidmətindən məlumat verilib. Bildirilib ki, faktlarla bağlı Lənkəran Mənzil İstismar Kommunal Müəssisələr İdarəsinin rəisi Rövşən Lətifov və Şirvan Kommunal Kombinatı müəssisəsinin rəisi Azər Abdıyev barəsində vəzifəli şəxs qismində Füzuli rayonu Bəhmənli kənd sakini Rəhman Bayandurov barəsində isə fiziki şəxs qismində protokol tərtib olunub. Sözgedən şəxslər inzibati məsuliyyətə cəlb ediliblər.